Salam dostlar, hoş gördük hər birinizi. Sabah inşallah qayınlanın ad günüdür. Onun ad gününə hazırlıq edirik. Ad gününü təbrik edirəm. 100 yaşasın, Allah böyüklükdən əksik etməsin. Həməşə evimizdə ailəsinin, balalarının, nəvələrinin içində olsun. Allah bütün böyükləri saxlasın. Ölənlərə rəhmət, qalanlara can sağlığı versin. İçində də bizim valideynlərimizə təbrik edirəm. Ay nənə, 100 yaşa, həməşə belə bizimlə olasan inşallah. Bugün ümumiyyətlə bütün ad günü olanların hamısını təbrik edirəm. Allah ömür versin, kiçiklərin gözlərindən, böyüklərin əllərindən öpürəm. Bugün mənim qardaşım oğlu Samirin Royal Balanda ad günüdür. Onu da təbrik edirəm. Bibisi onu çoxlu öpür. Onu buradan efir vasitəsilə təbrik edirəm. İnşallah səsi ucalardan gəlsin. Dostlar, bugün tort hazırlayıram. Tortumuz biskvitlə yox, biskvitin əvəzinə istəyirəm arı pətəyinə edəm. Çünki biskvit elə yeyilmir. Tortumuz bəzəyi tamam bir gözəldir. Kitab formasında hazırlamaq istəyirəm. Bizə lazımdır 10 dənə yumurta, 4 stəkan şəkər tozu, 6 xörək qaşığı bal, 4 xörək qaşığı soda, 2 xrustal stəkan dolu olmayan duru yağ. Suyumuzu qoyduq qaynasın. Buxarın üstündə tez edirik ki, tez qaralsın. Xəmirimizi biraz əldə salandan sonra indi mikserlə yaxşı qarışdırırıq ağırana qədər. İndi xəmirimizi qoyuruq buğumuzun üzərinə, su qaynayır. Ancaq bura balla, sodan əlavə eləmirəm. Çünki vaxtım azdır. Tez olması üçün başqa bir qazanda balla sodanı köpürdürük. Bir yağı bura əlavə edirəm. İndi gedək qoyaq bunun üzərinə. Xəmirimiz buğun üzərində biraz belə köpəndən sonra yağımızı əlavə edirik. Dostlar, onu da qeyd edeyim ki, yadımdan çıxdı, mən ki tort hazırlayıram, adlı tortu. Ona görə 2 porsiya etdim. Burada hal-hazırda 2 porsiyanın xəmiri. Bal da özüm hazırlamışam. İndi vaxtı olmadı sizinlə paylaşam. Bunun özünün rəngini belə özüm çox qaraltdım ki, imini belə ballı tortdan ötəri ki, tez qaralsın. İndi belə 6 xörək qaşığı lazımdır. Hal-hazırda balımız axşamdan hazırlanıb, donub deyə, biraz indi 5 qaşıq tökəcəm ki, belə doludur. İndi balımız əridi, sodamızı əlavə edirəm. 4 çay qaşığı dolu olmayan. Çünki 2 porsiyada ona görə 4 çay qaşığı tökürəm, 1 porsiyasında 2 çay qaşığıdır. Balı əlavə eləyən kimi tez qarışdırmaq lazımdır ki, içərisindəki soda var, qarışdırmaq üzrə olur. Dostlar, demək sodanı bal qarışını tökən kimi bərəkətli olsun. Demək ki, xəmirimiz çox artdı. Yaxşı köpdüyünə görə qabımız çox balaca oldu. Məcburən qabımızı dəyişdim. İndi tam bir-birinə qarışdıqdan sonra ağzını örtürük, təxmini 20-25 dəqiqə bişsin, unumuzu əlavə edirik.
Artıq xəmirimiz qaralıb, yetəri qədər bəsdir. Çox, yəni zövqə görədir. Kim istəyir, laf biraz artıq qaralda bilər. Məncə bu qədər yetər. İndi unumuzu tökürəm. Dörd stəkan un tökürəm. Unla pişsin. Qalan unumuzu da taxtanın üzərinə tökəcəm. Xəmirimizi buğun üzərindən götürdük. İndi qalan unumuzu burada əlavə edirik. Listimizin dibini yaxşı yağlayırıq, duru yağla. Mən qeyd etdim ki, dostlar, kitab formasında tort hazırlayıram. Bizlə hər tərəf eyni yaydıq. İndi qoyuruq sobaya. Sobanı da öncədən isitmişəm. 250 dərəcəli sobada da bişiririk. Dostlar, birinci biskvitimiz bişdi. Yəni, bağlı tortumuz. Qalın-qalın etdim ki, eynən elə biskviti oxşasın. Çox gözəl yumuşaqdır. Yəni, bunu bu arı pətəyinin xəmirindən belə biskvit tortu hazırlamaq mümkündür. Bütün xəmirimizin hamısını bu formada pişirib yığırıq. Biz ona kimi üst bəzəklərini hazırlayıq. Xəmirimizdən nə kəsməliyik dostlar? Tortumuzun bəzəyi nədir? Nənənin 62 yaşı olur. Allah ömür versin inşallah. 62 rəqəmi kəsirəm. Yazırıq 62-ci səhifə ardı var. Axırda da yazarıq ad günü mübarək. Dostlar, biskvitlərimiz pişdi, hamısı cəmi 7 dənə belə gözəl, qalın, bağlı tortun xəmirləri çıxdı. Bunun hamısını kremləmirəm, çünki çox hündür olacaq. Ona görə ya 3 dənə, ya 4 dənə kremlədikcə baxacam ki, kitab formasını alandan sonra qalanı qalsın. Yəni, 2 porsiyadan bizə çıxan biskvit qocuları budur. Bu arada bütün tortun üzünə gedən bəzəklərimizi də hazırladım. Sözlərimiz də budur. 62-ci səhifə ömür kitabı ardı var. İndi tortumu, bunların hamısını zərrəməliyəm. Yenə zərimiz də keçən dəfə göstərmişdim. Belə boyadır. İndi buna aptek spirti qatıb bütün sözlərimizin hamısını zərriyək, qurusun, biz ona kimi tortumuzu kremləyək. Sözlərimizi də hamısını belə zərrədim. 4 dənə də belə kitabımızın qıraq hissəsinə bəzək hazırladım. İndi tortumuzu başlayaq, kremimizi hazırlayaq. Ona kimi bunlar qurusun. Kremimizi hazırlayırıq. 400 qram ev temperaturunda yumşaldılmış kərə yağı, 2 dənə vanilin, bir də 600 qram qatılaşdırılmış, qaynadılmış süd.
yağımızı ağarana kadar mikserle yaxşı karıştırırıq. Dostlar, bu tortumuz arı pətəy olduğuna görə mən kremli yağdan istifadə edirəm. Buna nə qaymaq, nə şanti istifadə etmirəm. Çünki bunu biraz qocuları ki, bərk olur. Necə bərk olur? Yəni, biskvitlə fərqi var olduğuna görə yağla qatılaşdırılmış, qaynadılmış malakodan istifadə edirik ki, daha dadlı olsun, yumuşaq olsun. Yəni, bunlara qaymaq istifadə etmək məsləhət deyil. Tortumuzu kremləyirik. Yenə arasına qatılaşdırılmış, indi qaynadılmış malakodan yenə arasına vururuq dad üçün. Tortumuzu yığdıq dostlar. 7 dənə çıxmışdı. 5 dənəsi bəs etdi. 2 dənə qaldı. Bunu da tənortdan kəsib 4 dənə bir balaca tort edərəm. İndi qıraqlarını kəsək səliqəyə salaq. İndi üst bəzəyini hazırlayıram. Necə hazırlayırıq dostlar? Tortumuz qeyd eləmişəm ki, kitab tortu hazırlayıram. Tortum bu 3 hissəsini ağ edirəm. Bu hissədən bu hissəni qırmızı edirəm. İndi krem şantıqa istifadə edəcəm bura. Birinci ağ hazırlayım. Qıraq hissəsini ağ edirəm. Daraqla da elə çəkilir ki, kitabımın vərəqləri bu hissəni də qırmızı edib hazırladığım bəzəklərdə üzünə bəzəyib üstünü tortumuzu tamamlayıq. Hələlik bir stəkan ağ bəzəyimiz üçün krem şantı hazırlayıq. Bir stəkandan yenə 2 barmaq aşağı soyuq buz kimi su. Demək dostlar, mən kitab tortu hazırlamışam bir-iki dəfə, ancaq şəkər xəmirlə hazırlamışam. Belə heç vaxt kremlə etməmişəm. İndi inşallah ki, kremlə də yaxşı alınar. Dostlar, səliqəsizdirsə, üzrə hesab eləm. Bugün işim çoxdur, yorulmuşam. İndi necə alınır bilmirəm. Üst kremimizə də yenə kitabı hazırladığımız üst rəngə bir stəkandan 2 barmaq yuxarı paraşopunu tökdüm, krem şantının. Bir stəkan dolu da yenə soyuq su. Bir də qırmızı belə tiyəlik rəngi. Dostlar, nə qədər qırmızı rəng qatsaq da yenə istədiyimiz qırmızı rəngi alınmır. Nə də çox qatmadım ki, acı olmasın.
tortumuz hazırdır. 62. səhifə ömür kitabı. Ardı var, sözünü də bura sığdırmaq istədim. Çox təəssüf ki, bura etsək çox şit alınardı. Ona görə tortu bu karabukanın üstü etdik, kardonu. Yəni burada oldu sözümüzdə. Tələsik də olsa, bugün ev turundan sonra tortumuzu hazırladıq. Çünki sabaha da işimiz çoxdur. Ona görə tələsik də olsa, gözəl bir tortumuz nənə üçün hədiyə. Yenə xoş gördük sizləri. Bugün ayın 22-si. Ad günümüzdür. Yenə təbrik edirik nənəni. Bugün hazırlıqlarımıza başladıq. Axşama qədər çatdıraq. İnşallah qonaqlarımız da var. Salat hazırlayıram. İki cür salat hazırlayıram. Vinegre salatı, bir də ananas salatı. Birinci vinegre salatını hazırlayıram ki, bütün tərəvəzlərimiz bişməlidir. Kartof, yer kökü, çığındır. Belə qara göz lobya deyirlər bu. Hamısını asaq bişin. Salatımızın biri də ananas salatıdır. Ananas salatında sadəcə meyvəli salat olduğu üçün bir tək içərisində gedən tövqatı bişir. Ona görə bunu hazırlayayım. Salatlarımızı hazırlayırıq. Vinegre salatından ananas salatı hazırlayıram, qeyd eləmişdim. Bütün ərzaqları, tərəvəzlərin hamısını qayınlam çox sağ olsun. Bugün onun ad günüdür. Ancaq ad günü çox ergin demişkin, ad günü çox onu işlədirik. Ancaq neyə işimiz çoxdur. Hamısını pişirdik, doğradıq. İndi qataq bir-birinə. Salatımıza, vinegre salatına da kələm turşu istifadə edirik. Göyərtilərdən də cəfəridir. Deyəsən, qabım balaca olacaq. Qabımı dəyişim ki, rahat qarışıra bilim. Qabımı dəyişim bir dəqiqə. Və sonda duzumuzu, istiyotumuzu vururuq. Kələmimiz çox acıdır, turşu dostlar. İstiyotunu biraz az vururam. Bir də bir dolu stəkan duru yağ tökürəm. O bir salatımızı hazırlayaq. Dostlar, ananas salatını hazırlayıram. Ananas salatı üçün bizə nə lazımdır? Bir dənə belə bir tüv ananas, 3 dənə göy alma, yəni yaşıl alma lazımdır. 150 qram
qoz ləpəsi, toyuğun döşəti, bildirim mayonez. Yəni xama qarışıq mayonez. Mən bizim aşbazdan istifadə edəcəm yenə. İndi ilk öncə ananasımızı tənurdan kəsirəm. Çünki ananasın içinə dolduracağım qaydıq. Birinci yuyuq ananasımızı yaxşı. Balaca bıçaqla içini tam oyuruq. Almaların da qabağını soyuruq. Meyvələrimizi biraz böyük kub-kub şəklində doğruyuruq. Əslində bu meyvə salatı kimi gedir, yəni alma, ananas, yəni bir tək içində toyuğun filesidir, bir də qoz ləpəsi. Çox dadlı, maraqlı bir salatdır. İnşallah hazırlayan xoşlayarsınız. Toyuğumuzu da belə hamısını eynən kub şəklində doğramışıq. Biraz qayna bilməyib didibdir, heç nə olmaz, yəni onu da qatırıq. Dostlar, duz vurmuram, nə də istiyot vurmuram. Çünki bu şirin meyvə salatı gedir. Həm də mayonezlə xama qarışıq bir yerdədir. Bunun özünün duzu var deyin. Duz atmırıq. Toyuğu da bişirəndə bir az duz tökmüşük. Çox gözəl mayonezdir. Xama qarışıq bir yerdədir. Bizim aşbaz bütün salatların çox dadlı edən gözəl xama qarışıq bir yerdədir. Üç xörək, dolu xörək qaşığı tökdüm, bəs etdi. İndi qoya soyuducuya tam dadını alsın. Sonra kəsdiyimiz bu ananasların içinə doldurub, stolu servis edirəm. Demək dostlar, yeməyimizi hazırlamağa başladıq. Yeməyimiz də körpə quzu ətindən döşəməli plov hazırlayırıq. Bir də göbələkli, tərəvəzli toyuq budundan sazıda qızartma yiyirik. Ətimizi də burada duzlayıb siyotlayırıq. Eynən toyuğu necə edirik? Bunu da birinci yağ tökürük, yağda bu yüz qızardırıq, sonra plovumuzu süzüb üstə tökürük. Duz istiyordum, abi verin. Zövqə görə duz, qara siyot vururuq. Su
Suyumuza yine 2 dilim limon attık ki. Hanımlar sual verirler, limon ne içindir? Limon düğünün hem rengini şeffaf verir, hem de demek olar ki düğü əzilir. Bunu bize analarımız öğretib, bu üsulla da gedirik. Buzları çok koymuruq pişmeye, neye göre? Çünkü ətimiz de çiğdir, biraz da ət pişənə qədər dəmdəki qalacaq, ona görə tez götürürəm. Bizim hamısını böyle kazanın altından düzürük. Bunlar kilo yarım sözde düzeltidir. Kilo yarım da düğünü kılavur. Burada düğümüzü tökürük. Ətimizi bir tarafını biraz oyandayan kızartır. Şimdi düğümüzü tökək. Sonda da 1 stəkan isti su tökürük. Sonra da toyuğumuzu kızardırıq. Toyuğumuzu 2-3 saat bundan qabaq duzlu suya qoymuşdum. Bunu hazırlayırıq. 1 stəkan duru yağ tökdüm. Sarımsaq doğradım. Biraz sarı kök tökürəm. Duz çox tökmürəm çünki toyuğu duza qoymuşuq. Qara istiyot. Kırmızı pulbiber. Budların hərəsinin bir iki yerindən bıçaqla kəsirik ki, içinə dadı tam geçsin. Qaz çox zəifdir. Ona görə bura çıxdıq, burada farsunka ilə də. Yəni belə qaz burada güclü olduğuna görə burada qızardıram ki, yaxşı qızarsın. Demek ki dostlar, istedim oldu edem, orada da gec oldu. Axırı məcburən belə böyük farsunkamızı taktım. Şimdi qonaqlarımız gəlir, tələsirik. Gecəyə qalmışıq.
Hazırladığım ananaslı salatı da belə ananasın içine doldurduk. Bu formada stolumuza servis edirik. Dostlar, çölde yemeği hazırlayacağım. Ben gelip gelene kadar baldızımla demek kaynağım özü stolu bezikler. Sağ olsun, Allah kömükler olsun. Ben de yemeğimi hazırlayayım. Artık stolumuz da hazırdır. Konaklarımız gelir. Süpüre başına gittik. Görün yemeğimiz necə çıxır, yiymiş olsun, geçmiş. Güzeldi, yaxşıdır. Çəkin. Siz, əvvəlli belə başlayaq. Bugün məlum olduğu kimi həyat yoldaşımın 62 yaş tamam olur. Oturanlar da ki, hamısı öz uşaqlarımızdır, nəvələrimdir, kürəkərimdir, kardeşim oğludur. Allah canlarını sağ eləsin, nənələrini təbrik eləməyə gəliblər. Nuş eylən, yeməyimizin dadına baxın. Təbrik edin, 100 yaşa həmçə yoxdur başında olur. Belə nəvələrinlə, qohumlarla. Yaşını sahili dəyənmərik, bir neçə belə stollarında oturaq. Sağ olun, nuş eylən. Son yemək çək. Dostlar, qeyd elədik ki, bugün qaynamın mamamı yaşıdır. Bugün nənəm başına nəvələri, qızı, qaynının balaları gəlib. Hər biri xoş gəlib, səfa gəlib. Çox sağ olsunlar, təşəkkür edirik. Nənəni təbrik edəliblər. Nənəni də biz ailəmiz adından təbrik edirik. 100 yaşa, neçə belə illərə, sağlam canla, ailənlə, nəvələrlə bir yerdə həmişə ailəmizin başında olasan inşallah. Təbrik edirik. 100 belə yaş yaşasın. Nəvələri, indi nənənin tortunu kəssinlər, üfürsünlər, çay stolumuzu verin, çay edirik. Ad günü mübarək ailəm. İndi gətirin, mən tortu kəsin, əli, qoy mən tortu kəsin, çay sizi. Burada boşaklar yerine veriyor. Boşak. Sen gel. Bunu pidayla yiyelim. Boşak verelim. Sen gelin buranı değil mi boşak? Thank you.
verin, hamın boşaltmanı verin görün. Sen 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 sen